PKK terror təşkilatının Rusiya strukturunun fəal üzvü və Ermənistanla əlaqəsi olan Bari Yusubov Türkiyədə saxlanılıb. Türkiyə mətbuatı xəbər verir ki, o Milli Kəşfiyyat İdarəsi və polisin birgə əməliyyatı nəticəsində həbs edilib. Məlumata görə terrorçunun Rusiya, Qazaxıstan və Ermənistan ilə təşkilatının İraqdakı Mahmur düşərgəsində PKK, KCK adından təxribat fəaliyyətlərində rol aldığı müəyyən edilib. Terrorçunun təşkilatın rəhbərliyində təmsil olan şəxslərlə əlaqəsi müəyyənləşib. Qeyd edilib ki, Türkiyənin Milli Kəşfiyyat İdarəsi onu 2020-ci ildən izləyir.